Sovet-Alman müharibəsinin başlamasından az sonra Adolf Hitler Vermacht qoşunları tərəfindən SSR-nin işğal olunmuş ərazilərinə dəfələrlə səfər edib. Səfərlər tam məxfi şəkildə həyata keçirilib. Fürer məsafələri həm təyyarə, həm qatar, fürer məsafələri həm təyyarə, həm qatar, həm də avtomobillərlə qət edib. Təyyarə ilə uçarkən onlarla qırıcı təyyarə Hitlerin təhlükəsizliyini təmin ediblər. Fürerin səfərləri üçün xüsusi vaqonlarda hazırlanıb. Onun qatardakı zirehli vaqonda iş kabinetindən tutmuş hovuz qədər bütün şərait yaradılıb. Avtomobillə yola çıxanda Füreri 3 maşın karvanı müşahidə edib. 1-ci karvanda mühafizəçilər və yüksək ranklı dövlət və hərbi məmurlar gediblər. 2-ci karvan rabitəçilərə, tibbi personala, çəkiliş aparanlara, kargüzarluq işləri ilə məşğul olanlara məxsus olub. 3-cü karvansa Fürerin şəxsi personalı, aşpazı, dərzisi, garderobişinə baxanı, bərbəri, təmizlik işləri görənlər üçün nəzərdə tutulub. Bu karvana xüsusi mətbəx maşını da əlavə olunub. Hitlərin işğal olunmuş ərazilərə səfərləri Alman qoşunlarında ruh yüksəkliyini və qələbəyə inamı artırmaq məqsədi daşıyıb. Bununla yanaşı Fürey həmin ərazilərdə dislokasiya olunan Alman qoşunlarının komandanları ilə əməliyyat müşavirələri keçirib. Müharibə dövründə Hitlərin SSR ərazilərinə ilk səfəri 21 iyul 1941-ci ildə Baltikyanı respublikalardan başlayıb. O, Latviyanın Malnava qəsəbəsində kənd təsərrüfatı texnikumunun binasında yerləşən Şimal ordusunun gərargahında əməliyyat müşavirəsi keçirib. Müşavirənin sonunda Fürel Şimal ordusunun komandanı Feldmarşal Wilhelm Le bä Leningrad əməliyyatı ilə bağlı xüsusi tapşırıqlar verib. Hitlerin bu səfəri 5 saat çəkib. Səfərin sonunda şərəfinə verilən ziyafətdən sonra o Almaniyaya qayıdıb. 26 avqust 1941-ci ildə Hitler Breskala sıx istiqamətindən səfər edib. Alman qoşunlarının itkisi bu bölgədə çox olduğundan Fürel şəxsən özü məsələləri aydınlaşdırmağa qərar verib. Bu görüşdə onu Hermann Göring və Joachim von Ribbentrop dediblər. Səfər zamanı Hitler Belarusiyanın şimal hissəsinə əlavə qoşunların cəlb edilməsi ilə bağlı əmr imzalayıb. Bu səfər də bir neçə saat çəkib. Hitlerin SSR-yə uzunmüddətli səfərləri də olub. Bu məqsədlə onun üçün SSR-nin işğal olunmuş ərazilərində bunkerlər tikilib. Fürerin ən uzunmüddətli səfəri Ukraynıda keçib. Bütövlükdə o 138 gün Ukraynıda olub. Ukraynanın Vinitsa şəhərindən 8 kilometr aralığda Meşə massivində Hitler üçün bunker tikilib. Bunkerin inşası 1941-ci ilin payızında başlanıb. Onun yeraltı dərinliyi 7 mərtəbədən ibarət olub. Bunkərdə müşavirə zalı, 150 nəfərin eyni zamanda nahar etməsi üçün yeməkxana, 3 mətbəx, fürədin iş və istirahət otağı, üzgüçülük hovuzu, film nümayişi üçün zal, rabitə qovşağı, ərzaq, əşya, silah-sursat saxlamaq üçün anbarlar, elektrik, rabitə və su təminatı ilə bağlı otaqlar Səhiflərlə təmin olunmuş kargüzarlıq kabinetləri və sər fəaliyyət göstərir. İkincisi 6 ay çəkən bunkerin beton divarlarının qalınlığı bir neçə metrdən ibarət olub. Bunkerin inşası Almaniyanın hərbi tikinti təşkilatı olan Todta həyata keçirilib. Bununla yanaşı, tikintiyə minlərlə Sovet hərbi əsirləri də cəlb olunub. Bunkerin inşası sona çatdıqdan sonra tikintidə işləyən son adama qədər həm adamlar, həm də Sovet hərbi əsirlərinin hamısı ümumilikdə 14 min nəfər bunker haqqında məlumatların yayılmaması üçün qüllələnib. Bunkerin ərazisində Hitler üçün xüsusi fermer təsərrüfatı da yaradılıb. Hitler'in bütün sənaye, ərzaq və kənd təsərrüfatı müəssəələri bunkerin fəaliyyətinə xidmət edib. Hitler məs bu bunkerdə hərbi əməliyyat müşaverələri keçirib, müharibənin gedişatı ilə bağlı vacib sənədlərə bu bunkerdə imza atıb. Fürer SSRİ-də ən az Rusiya səfər edib. 1943-cü ilin mart ayında isə ona Smolenskdə sui-gəcsəhd olub. Almaniya ordusunun generalı Smolensk səfəri zamanı Hitlerin təyyarəsinə partlayıcı maddə qoyub. Temperaturun aşağı olması nəticəsində partlayış baş verməyib. Bu hadisə sonra Hitler Smolensk'de olan bunkerinde iclas geçirip Wermaxt strukturunda kadri islahatlarının aparılmasının zəruriliyini vurğulayıb. Faktlardan göründüyü kimi, Hitler SS-ə səfərləri ilə özünü güvənli sayıb, qələbəsinə tam inanıb. Onun 1943-cü ilin sonunda Qafqaza səfəri də planlaşdırılıb. Amma Stalingrad döyüşlərindəki məğlubiyyətlər Fürerin ayağını SSR-dən birdəfəlik kəsib. Diqqəti cəlb edən daha bir faktsa, ondan ibarətdir ki, Hitler işğal etdiyi Avropa ölkələrində kütlələr qarşısında çıxışlar edib, hospitallarda müalicə alan yaralı Alman döyüşçüləri baş çəkib, hətta Parisdə teatrda tamaşaçı qismində iştirak edib, amma SSRiyə səfərləri zamanı açıq publikliyə çıxmaqdan ehtiyat edib. Belə qənaəti gəlməyə ular ki, SSRi haqqında əvvəlcədən planlar düzən nassist lideri SSRiyini özünə daha ciddi rəqib sayıb. Fürer məs bu qənaətində yanılmayıb.